Cebrail aleyhisselam dedi ki, fəəxbirni anissa'a, mənə qiyamət saatı haqqında xəbər ver. Və Peyğəmbər sallallahu aleyhi ve sellem cevabında buyurur ki, məl məsul anha bi'a'ləmə minəssəil. Bu haqda sual verilən, sual verəndən artıq bir şey bilmir. Yəni bu haqda özünün heç bir elminin, bilgisinin olmadığını bildirir Peyğəmbər sallallahu aleyhi ve sellem. Və burada deyir Peyğəmbər sallallahu aleyhi ve sellem qiyamətin saatını, qiyamətin qopacağı vaxtı Allahın elminə bağladı, ona xas elədi. Allahdan başqa heç kəs o saatin nə vaxt qopacağını, nə vaxt gələcəyini bilmir. Necə ki, Allah azze ve celle başqa bir ayədə buyurur ki, İnna Allaha indahu ilmus sa'ati ve yunzilul gaysa ve ya'lamu ma fil arham ve ma tadri nefsun madha taksibu gada ve ma tadri nefsun bi ayi ardin tamut inna Allaha alimun khabir. Buyurur ki Allah azze ve celle bu ayede kıyamet saati hakkında, kıyamet gününün vakti hakkında ilim Allah'a mahsustu. Eləcə də yağışın nə vaxt yağacağını və bətinlərdə olanı bilən yalnız Allahdır. Və həmçinin heç kəs deyir sabah nə əldə edəcəyini, nə qazanacağını bilə bilməz. Və həmçinin nəfs, heç bir nəfs, heç bir can harada öləcəyini də bilə bilməz. Həqiqətən Allah biləndir və bu şeylərdən haqqı ilə xəbəri olandır. Loğman surəsi 34-cü ayə. Və həmçinin Allah azze ve celle başqa ayda buyurur ki: "Ve indehu mafatihul gayb la ya'lemuha illa hu." Qeybin açarları onun qatındadır. Ondan başqa bunu heç kəs bilmir. Bu da En'am surəsi 59-cu aya. Və burada qeybin açarlarına da daxildir qiyamət saatının vaxtı. Yəni qiyamət saatı da, qiyamət saatının nə vaxt qopacağı da buraya daxildir. Və Sahih Buxari'də deyir, Abdullah ibn Umar radiyallahu anhumadan gəlir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, məfətihul qaybi xamsə. Qeybin deyir, açarları 5'dir. Sümme qara, sonra deyir, oxuyur ki, İnna Allaha indahu ilmus sa'a. Qiyamət gününün xəbəri, elmi Allah qatındadır. Və həmçin Allah azze ve celle buyurur ki, Yəsəlunəki anis sa'ati eyyənə mursəhə. Qul innəmə ilmuhə ində Rabbi la yücəlliyhə li vaqtihə illə hu thəqulət fissəməvəti vəl ard la tə'tikum illə bəğtə yəsəlunəki kəənəkə xəfiyyun anhə qul innəmə ilmuhə ində Allah vələkinnə əksərən nəsi la yə'ləmun. Səndən qiyamət saati barəsində soruşurlar ki, nə vaxt qopacaq? De, bu haqda bilgi ancaq Rəbbimə aiddir. Qopacağı vaxtı yalnız o aşkara çıxara bilər. Bu bilgi göylərə və yerə də ağır gəlir. O sizə qəflətən gələcəkdir. Həmən o saat deyir sizə qəflətən gələcəkdir. Sanki onu bilirmişsən kimi səndən soruşurlar. De, bu haqda bilgi ancaq Allaha aiddir, ancaq insanların çoxu deyir bunu bilmir. Bu da Ə'raf surəsi 187-ci ayə. Və sünnədə qardaşlar, amma bu qiyamət günün nə vaxt gələcəyinə dair bəzi işarələr var. Və gəlir ki, sünnədə bugün cümə günü olacaq. Amma hansı il qopacaq bilinmir. Hansı ilin hansı ayında olacağı bilinmir. Və yaxud da ki, ayın hansı cüməsində olacağı bilinmir. Çünki ayda 4 cümə olur. Düzdür, hansında olacağı bilinmir. Bunu bilən yalnız Allahdır. Və Sünan Əbu Davudda deyir, Əbu Hüreyrə radiyallahu anhın rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Xayru yevmin tuliət fihi şəmsu yevmul cümə. Güneşin doğduğu ən xeyirli gün cümə günüdür. Fihi xuliqa Adəm, həmən günü Adəm yaradılıb. Və fihi uhbit, həmən günü oradan indirilib, yəni cənnətdən yer üzərinə indirilib. Və fihi tibə aleyh, o günü onun tövbəsi qabul edilib. Və fihi mət, və həmçin həmən günü ölüb Adəm aleyhisselam. Və fihi təqumus sa'a. Və həmən günü qopacaqdır saat. Və qiyamət saatı həmən günü qopacaqdır, yəni cümə günü. وَمَا مِنْ دَابَّةٍ إِلَّا وَهِيَ مُسِيخَةٌ يَوْمَ الْجُمْعَةِ مِنْ حِينَ تُصْبِحُ حَتَّى تَتْلُعَ الشَّمْسِ. Həmən günü süb girəndən günəş qalxana qədər, süb vaxtı girəndən günəş qalxana qədər yer üzərində elə bir canlı yoxdur ki, dinləmədə olmasınlar. Həmən günün o səsini dinləmədə, gözləmədə olmasınlar. شَفَقًا مِنَ السَّعَةِ. Qiyamət günün qorxusundan. Qiyamət günün qorxusundan süb çağı girəndən günəş qalxana qədər qorxu içərisində dinlər halda olurlar. İlləl cinnə vəl ins. Ancaq cinlərdən və insanlardan başqa. Və bu cinlər və insanlar da deyir, o qədər qəflət içində olurlar ki,
O qədər başları qarışır ki, bunu unudurlar. Və insanlar və cinlər xaric amma bütün canlılar hamısı hər cümə, bax, hər həftənin cümə günü fəcirdən günəş qalxana qədər nədir? Bu saatin qorxusunu, bu saatin qopacağının qorxusunu gözləyirlər. Deməli, qardaşlar, biz əlimizdə olan bu dəlillərə əsasən deyə bilərik ki, yəni qiyamət gününün cümə günü olacağına, cümə günü qopacağına dəlillər var. Amma hansı ilin, hansı ayın, hansı cüməsində Allahu alim. Bunu Allahdan başqa heç kim bilmir. Bax, bu saatin nə vaxt qopacağını Allahdan başqa heç kim bilmir. Nə bir mələk, nə bir peyğəmbər, nə bir salih, nə bir canlı, heç kim. Çünki bax burada sual verən kim idi? Mələklərin ən əzəmətlilərindən, ən hörmətlilərindən, düzdür? Hətta vəhyi belə gətirən mələk Cəbrail əleyhissəlamdır. Cəbrail əleyhissəlam belə bu saat haqqında xəbəri yoxdur. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləmdən soruşur. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sual verilən sual verəndən artıq bir şey bilmir bu haqqda. Yəni sual verilən Məhəmməd sallallahu əleyhi və səlləm bu haqqda bir xəbər bilmir. Sual verən Cəbrail əleyhissəlam, hörmətli mələk, Allah qatında da dəyərli, üstün mələk bu haqqda heç bir xəbəri yoxdur. Bu haqqda ancaq xəbəri olan Allah Əzzə və Cəllədir. Sonra Cəbrail əleyhissəlam soruşur ki, fəxbirni an əmaratihə. Onun əlamətləri haqqında mənə xəbər ver. Və o vaxt ki artıq Peyğəmbər sallallahu əleyhi və səlləm deyəndə ki, o haqqda heç bir bilgimiz yoxdur. Cəbrail əleyhissəlam deyir ki, onun əlamətləri haqqında mənə xəbər ver. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, entəlidəl əmətu rabbətəhə. Kölə öz ağasını doğacağı zaman. Və entəral hufətəl urətə alətəl rəəşşəi yətətəvəlinə fil bunyan. Ayağı yalın, paltarsız, qoyun çobanlarının uzun binalar, hündür binalar tikməkdə yarışdığını gördüyün zaman. Və Şeyx Abdülmuhsin Əl-Abbad Hafizəullah buyurur ki, həmən bu qiyamətindir əlamətləri iki qismə bölünür. Və onlar qiyamətə yaxın zamanda baş verəcək olan əlamətlərdir. Bunlara biz böyük əlamətlər deyirik, qiyamətin böyük əlamətləri. Məsələn, günəşin məğribdən, yəni batdığı yerdən çıxması kimi. Günəşin batdığı yerdən çıxması, yəni qiyamətin böyük əlamətlərindəndir. Və həmçinin Dəccalın çıxması və Yacuc-Məcucun çıxması və İsa aleyhissələmin inməsi, bunlar böyük əlamətlərdir. Və bunlar qiyamətə yaxın bir zamanda olacaqlar. Və hətta hədislərdə də bunun xəbəri gəlir ki, bu biri baş verəndə bunlardan hər hansı biri baş verdikdə dalbadal obislərin də ardı gələcək. Məsələn, bir deyir, ipə düzülmüş bir muncuqların ip qırılanda necə o dənələr ard-arda tökülür yerə, ard-arda düşür. Bax, bu əlamətlər də bu cür ard-arda gələcəklər. Və həmçi ikinci qism əlamətlər var. Onlar da nədir? Biz kiçik əlamətlər deyirik bunlara. Hansı ki, onlar bu qiyamətə yaxın devirdə həmən böyük əlamətlərdən qabaq olan əlamətlərdir və onlardan da bəziləri artıq baş verib. Bu hədisdə qeyd olunan əlamətlərdən ikisi baş verib. Onlardan biri hansıdır? Bir kölənindir öz ağasını doğması, bir də həmən o kasıb insanların hündür bina tikməkdə yarışmaları kimi. Bunların ikisi deyil baş verib. Hədisdə gəlir ki, entəlidəl əmətu rabbətəhə. Yəni kölənin öz ağasını deyir doğması deyir Peyğəmbər sallallahu əleyhi və səlləm burada. Bunu deyir alimlər iki cür izah edir. Birincisi odur ki, bu deyir fəthlərin çoxalacağına bir əlamətdir. Peyğəmbər sallallahu əleyhi və səlləm bunu bildirdiyi zaman hələ İslam fətihləri o qədər yayılmamışdı kənarlara. Bu deyir ona bir işarə idi ki, çoxlu fətihlər olacaq və çoxlu kənizlər əldə edəcəklər insanlar və eləsi olacaq ki, həmin o kənizlərdən hər hansı biri ilə əlaqəyə girəcək və ondan övladı olacaq. Belə olanda kənizin, həmin o kölənin övladı, övlad ataya nisbət olunduğu üçün o kölənin sahibi kimi, ağası kimi olacaq. Və belə olanda nədir? Elə bir ki, kölə öz ağasını doğmuş olacaq. Bu birinci tərəf. İkinci tərəf isə insanların hallarının dəyişməsi və valideynlərinə qarşı üzü ağ olmalarıdır. Uşaqlar deyir, o qədər azğınlaşır ki, o qədər valideynlərinin üzünə qarşı ağ olur ki, ata-anasının ağası kimi olur. Ata-anası uşaqlarının yanında kölə kimi olur. Yəni, sanki o uşaqlar ata-analarının nədir? Ağaları kimi danışır. Qiyamətin əlamətlərindir. Burada ikinci hissəsinə gəldikdə isə وَاَنْتَرَ الْحُفَاتَ الْعُرَاتَ عَالَةَ الرِّعَاءِ الشَّائِ يَتَتَوَلِنَ فِي الْبُنْيَانِ Sənindir, kasıb,
qoyun otaran, hətta özlərinin giyəcək bir paltarı olmayan insanların halının dəyişib, bu halda olan insanlardan getmir ha söhbət, o halda ikən onlar o binalarda tikməkdə yarışmırlar. Adam əyinə girməyə paltarı yoxdur. Necə bina tikməkdə yarışa bilər, düzdür? Bu halın dəyişməsindən gedir söhbət ki, bunların halı dəyişir və onlar artıq şəhər bir həyatına keçirlər və binalarda kimin binası daha hündürdür, kimin evi daha hündürdür deyə yarışmağa başlayırlar. Söhbət burada ondan gedir. Sonra deyir ki, bu şeyləri xəbər aldıqdan sonra summa intalaqa fələbisə məliyyən summa qal ya Umar ətədri mən istəyil. Sonra deyir, o getdi, sual verən bir müddət keçdi. Sonra deyir, dedi ki, ey Ömər, sual verən kim olduğunu bilirsən mi? Bildin mi? Qultu Allah və Rasuluhu ələm. Allah və Rasulu deyir, daha yaxşı bilir. Qala innahu fə innahu Cibril ətəkum yuallimukum dinəkum. O deyir, Cəbrail idi, sizə dininizi öyrətməyə deyir, gəlmişdi. Və burada, qardaşlar, iki dənə yerə alimlər işarə çəkir. Və deyir ki, ətədri mən istəyil, deyir, bir şey öyrətməmişdən qabaq, bu gözəl üslubdur. Təşviq etmə üslubudur. Peyğəmbər sallallahu əleyhi və səlləmdə belə üslublar çox idi. Yəni xəbəri verəcək, amma bundan qabaq həmən o verəcəyi xəbərə bir diqqət yönəldir. Deyir, bilirdin sual verən kim idi? Yəni şübhəsiz ki, onlarda bu maraq var idi. Tanımadıqları bir adam idi. Hətta təəccüblənmişlər. Peyğəmbər sallallahu əleyhi və səlləm bu belə deyək ki, hadisədən sonra bu sualı verməklə artıq bütün diqqətləri özünə çəkir ki, indi Peyğəmbər sallallahu əleyhi və səlləm o adamın kimliyi haqqında xəbər verəcək. Deyə diqqətlərini çəkir. Bu, yəni ki, təşviq etmədə gözəl bir üslubdur və həmçinin elm tələbəsinin, elm öyrənənin ədəbi də var burada. Bilmədiyin bir şeyə Allahu aləm, Allah daha yaxşı bilir deməyin var. Gördün, Ömər radiyallahu anh özün elmsiz şəkildə hər hansı bir fərziyə sürmədi. Bilmədiyi üçün dedi ki, Allah və Rasulü aləm, Allah və Rasulü daha yaxşı bilir deyib sustu ki, hətta bilgisi olan ona xəbəri versin. Peyğəmbər sallallahu əleyhi və səlləm ona bunu bildirsin. Rəvayətlərdə gəlir ki, Ömər radiyallahu anhu, Peyğəmbər sallallahu əleyhi və səlləm burada Ömər radiyallahu anhuya bu sualı bir neçə gündən sonra verib. Bəzi rəvayətlərə görə 3 gün sonra verib. Yəni burada yəni ki, bir ziddiyyət yoxdur. Deyir çünki deyir Ömər radiyallahu anhu belə olanda, yəni 3 gün sonra vermiş onda Peyğəmbər sallallahu əleyhi və səlləm oradakılara xəbəri verir. Sonra 3 gündən sonra Ömər radiyallahu anhu ilə rastlaşanda ona bu sualı verir. Və ona bu xəbəri verir. Və bu hədisdən çıxan faydalar, qardaşlar. Bir çox faydalar çıxır onlardan bəziləri. Bir sual verən öyrənmək üçün verdiyi kimi, eləcə də bildiyi bir şeyi soruşub öyrətmək məqsədindən də sual verə bilər. Məsələn, insan bildiyi bir şeyi başqalarına öyrətmək məqsədindən alimdən, şeyxdən və ya tələbədən və bilən birindən sual verib, məqsədi o ola bilər ki, qoy qıraqdakılar bunu eşitsinlər. Ki, hətta bilsinlər. Çünki Cəbrail aleyhissalam, bax, burada bilirdi, düzdür. Çünki son dedi ki, sadaqdır, düz dedin, deyir. Bildiyi halda sualları verir və sonda da Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Cəbrail idi, gəlmişdi sizə dininizi öyrətsin. Və elmi, öyrətməni Peyğəmbər sallallahu aleyhi ve sellem Cəbrailə nisbət elədi. Yəni, səbəb Cəbrail aleyhissalamdır, amma elmi öyrədən Peyğəmbər sallallahu aleyhi ve sellemdir. Amma elmi kimə yönətdi? Peyğəmbər sallallahu aleyhi ve sellem səbəbkara. Çünki səbəbkar kimdir? Cəbrail aleyhisselam oldu. Ona görə deyir ki, elmi öyrətdiyinizi öyrətməyə gəlmişdi. Və ikinci məsələ, faydalardan biri, mələklər öz xilqətini Allahın izni ilə, qüdrəti ilə dəyişə bilir. Yəni, insan xilqətinə, insan sifətinə düşə bilir. Və burada deyir, təmsilidir, icazəli görənlərə deyir, heç bir dəlil yoxdur. Bu günlərin, məsələn, teatr, obraz yaratmağa deyir, burada heç bir dəlil yoxdur. Niyə? Çünki bu gün deyir, bugünkü zamanımızda bəzi insanlar bu cür obrazlar yaradırlar. Bu cür, yəni, teatrlar və s. qurulur, hansısa bir məsələni başa salmaqdan ötürür və bu hədisi dəlil gətirirlər. Bu hədisi dəlil gətirir. Ki, yəni, burada Cəbrail aleyhissalam insan yəni, cildində gəlir və dini öyrədir, gedir və bu dəlildə əslində isə burada onlara dəlil. Çünki burada heç bir yalan yox idi. Bax, fərq burada. Burada heç bir yalan yox idi və Allah subhanahu wa ta'ala izni ilə Cəbrail aleyhissalam, o əzəmətli Cəbrail, necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, səmada, yeryüzünün səmasında 600 qənətlə onu gördü və bütün səmanı deyir, örtmüşdü. Amma burada insan bir şəkildə, adi bir insan bir şəkildə gəlir, kiçik. Bu, Allahın qüdrəti ilə, Allahın izni ilə bunun bu dəyişməsidir. Burada heç bir yalan yoxdur. Amma təmsillərdə nə var? Təmsillərdə yalan var.
bu obrazları yaratmaqdadır, yalan var. Deyir Şeyh Abdurazak Əl-Bədr Hafizullah burada gözəl bir dənə misal çəkir. Deyir, mən ölkələrin birinə getmişdim. Orada deyir, təmsillərlə insanlara deyir, zikirləri, duaları öyrədirdilər. Deyir, bax, deyir, müsəlman övladlarıdır. İnsanların qabağına çıxıb bəziləri müəyyən bir formada, biri gecə yan yatmağa hazırlaşır və o yana bu yana çönür, deyir, güya ki yatan var. Amma hər kəs bir gün yalandan eləyir. Yalandır. Burada icazəlidir. Yalandan güya yatmaq istəyir, güya yata bilmir. Burada da deyir, başqa biri gəlir iblis güya formasında. Güya gəlir, ona nəsə vəsvəsə verir, müəyyən bir paltarlar və s. giydiriblər. Və sonra başqa bir salih formasında biri gəlir. Ona deyir ki, niyə yata bilmirsən? O da deyir ki, nə bilim, belə fikrim qarışır və s. Ona deyir, yatan vaxtı olan zikirləri öyrədir orada. O da o zikirləri sonra bu iblis çıxıb gedir. Və o da deyir, yatır. Yəni, bax, bu cür təmsillər, bu cür teatr şəklində qurub insanlara güya xeyir öyrətmək istəyirlər. Amma nədir? Bunun İslam'a heç bir aidiyyəti yoxdur. Və hətta deyirlər ki, İslami teatrlar, İslami kinolar və s. belə əsaslandırmağa çalışırlar. Amma bunun İslamla heç bir əlaqəsi yoxdur. Təsəvvür elə ki, bir müsəlman gəlir, deyir ki, mən iblisəm. Və yaxud da özünü Allahın düşmənlərindən birini, Allahın dininin düşmənlərindən biri qiyafətinə girir, rol oynamalı da məcburdur İslam düşmənləri ilə müsəlmanlar arasında hər hansı bir şeyi, bunlar senari qurub, obraz yaradılar. Artıq müsəlmanlardan ayrılır. Biri deyir ki, mən Fironam. Erdoğan Şeyx orada onu deyir. Deyir, məsəl üçün, Musa İslamın qissəsini deyir, orada çəkir. Biri deyir, o deyir, mən Fironam. Səhərə başa düşdüm, belə bir ortaya problemlər çıxır. Ona görə də bax, dəvətdə, qardaşlar, dəvətdə istifadə etdiyin üsluplar ki var, o üsluplar da Quran və sünnəyə uyğun olmalıdır. O şey ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onu edə bilərdi və sahabələr onu edə bilərdi, amma tərk ediblər, sən onun bugün vəsilə kimi istifadə etməyin icazəli deyil. Məsəl üçün, teatrlar. Peyğəmbər sallallahu aleyhi və səlləm bütün keçmiş qövmlərdən, məsələn, nə qədər bizə xəbərlər verib, hər hansı birində bir neçə sahabəni ortaya qoyub, məsələn, bu cür bir şey izah eləyə bilərdimi teatr formasında və s. eləyə bilərdi, amma bunu edib bacardığı halda yox. Deməli, bu üslublardan deyil. Amma, məsələn, darbul əmsəl, misallar çəkmək, Peyğəmbər sallallahu əleyhi və səlləm bəzi misallar çəkib, xütbə verib, hər hansı bir nəsihətlər eləyib, moizə eləyib, düzdür və bunlar üsluplardır və dərs verib və bu üsluplardan biz də istifadə eləmir. Amma hansı ki üslubdan Peyğəmbər sallallahu əleyhi və səlləm istifadə eləməyib, biz də ondan istifadə etməli deyilik dəvətdə üslub olaraq. Bax, burada bəzən insanlar qarışdırır, düzgün, şəriətə uyğun olan bir üslubu hansısa müasir bir vasitə ilə, hər hansı bir cihaz, kamera, səs yazan, mikrofon və s. bu şeylə kitab, məqalə və s. bu şeylə çatdırmaq. Və bu, başqa şeydir, bu vasitədir. Bir də var üsul, üslub. Bunlar bir-birindən fərqlidir, bunları bir-birinə qarışdırmaq lazım deyil. Yəni ki, sənin çatdırdığın o üslub, o Peyğəmbər sallallahu aleyhi və sələm üslubundan kənara çıxa bilməz. Dəvətdə o üslub Peyğəmbər sallallahu aleyhi və sələm üslubundan kənara çıxamaz. Amma müasir bu ki, cihazlar ki var, bunlar vasitələrdir. Sənin o Peyğəmbər sallallahu aleyhi və sələmin üslubu ilə öyrətdiyin bir şeyi müəyyən müasir cihazlarla, vasitələrlə başqalarına çatdırırsan. Bu gözəldir. Nə qədər ki, burada şəriətə müxalif bir şey yoxdur, haramlıq bir şey yoxdur, bundan istifadə edə bilərsən. Amma üslubu dəyişə bilməzsən. Üslub Peyğəmbər sallallahu aleyhi ve sellem qoyduğu üslubla olmalıdır. Ən bəhkətlisi odur, ən xeyirlisi odur. Bu üslubdan da məsələn misal çəkdiyimiz kimi, məsəl üçün obrazlar yaradıb teatr və s. qurmaq, səhnəciklər və s. bunun üslub belə deyək ki, bu formada insanlara nəyəsə öyrətməyə çalışma. Buna ehtiyac yoxdur. Yəni bundan İslamın heç bir əlaqəsi də yoxdur. Və ondan sonra burada bu hədisdə qardaşlar öyrənənin, yəni elm öyrənənin müəllimi qarşısında olan ədəblərindən var. Yəni necə ki görürsünüz, təvazökar bir şəkildə Cəbrail əleyhissalam gəldi və Peyğəmbər sallallahu əleyhi və səlləm yanında dizləri üstə oturdu, dizlərini onun dizlərinə dayadı və başladı ona gözəl üslubda suallar verməyə. Və həmçinin dördüncü fayda, İslamla iman bir yerdə gələrsə, hərəsinin ayrı-ayrı mənalara dəlalət etdiyi İslam, zahirə əməllər, iman, batinə əməllərə daxildir. Yox, ayrı-ayrıq gəldikdə isə, İslamla iman ayrı-ayrıq, ikisi də eyni, ikisinin də mənası özünə cəmidir. Məsələn, ayrı-ayrıqda İslam gəlir, bura iman da mənası daxildir. Və yaxud da ayrı-ayrıqda iman gəlir, bura İslamın da mənası aiddir. Amma bir yerdə gələrsə, mənaları nə edir?
ayrılır. Beşinci fayda, ən mühümündən başlamaq lazımdır. Kiməsə nəsə öyrədəndə, kiməsə nəsə dəvət edəndə, nəsə bir iş görəndə ən mühümündən başlamaq lazımdır. Necə ki burada da Peyğəmbər sallallahu əleyhi və səlləmə sual verəndə Cəbrail əleyhissalam Peyğəmbər sallallahu əleyhi və səlləm ən mühümündən başladı. Şəhadətindən başladı. İki şəhadət. İslamın şərtləri gələndə, İslamı izah edəndə şəhadətdən başladı. Ən mühümündən. Həmçinin imana gəldikdə, imanı başlayanda, imana izah verəndə Allah'a imandan başladı. Ən mühümündən. Və həmçinin 6-cı fayda burada İslamın ərkanlarının 5 və imanın üsullarının 6 olmasını biz bildik. Və 7-ci fayda odur ki, həmin o imanın üsullarından olan 6 üsuldan biri də nədir? Qeybə iman etmək. Qeybə iman etmək də nədir? İmanın üsullarındandır. Və həmçinin 8-ci fayda İslamla imanın və ihsanın bir-birindən fərqli olması. Yəni İslam, iman və ihsan. Ən üstünü ihsandır, sonra gəlir iman, sonra gəlir İslam. Və həmçinin 9-cu fayda bunların içərisində ihsanın ən üstün olması. 10-cu fayda qiyamət saatının xəbərinin ancaq Allahda olması. Bunun nə vaxt qopacağını ancaq Allahın bilməsidir. Allahdan başqa bunu heç kim bilmir. 11-ci fayda amma əlamətlərindən bəzilərini biz bilirik. Və bizə bu vaxtda Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verib. Qiyamətin yəni bəzi əlamətlərini biz bilirik. Və həmçinin 12-ci fayda İnsanın bilmədiyi bir şey haqqında Allahu aləm deməsi. Yəni bilmirsənsə, deyirsən ki, Allah bilir. Bir şey bilmirsənsə, deyirsən ki, Allahu aləm. Yəni Allah bilir. Bu da nədir? Bilmədiyin bir şey haqqında yanaşma tərzi deyən gözəl ədəblə yanaşma tərzidir. Bilmirsənsə, deyirsən ki, bilmirəm. Allah bilir. Bu sənin şənivi, dərəcəvi, hörmətivi aşağı salan bir şey deyil. Elə o qədər mən baxırsan ki, böyük alimlər nəsə bir sual verəndə deyir, bilmirəm. Bilmirəm deyir və bu onun şəhnini daha da ucaldan bir şeydir. Heç bir onun yəni ki, nə elmini azaltmır bu, nə də dərəcəsini. Amma bir də baxırsan ki, məsələn, insan bilmir, amma bilmirəm deməyə utanır, çəkinir, başlayır və bilmədiyi şeyləri danışmağa. Bilmir, amma din haqqında yanlış fikirlər bildirir, yanlış məlumatlar və s. və s. Və bu da nədir? Problemdir. Bununla biz Allahın izni ilə, Allahın müvəffəqiyyəti ilə 40 hədisin ikinci hədisi olan Cəbrail hədisini şərhini oxuyub tamamladıq. Uca Allahdan dilərəm ki, bizlərə işdir, faydalanadın etsin. Allah subhanahu wa ta'ala bizi yəri özünün sevib və razı qaldığı bütün xeyir əməllərin müvəffəq etsin. Və subhanəkə Allahımma və bihəmdik və əşhədu ən lə iləhə illə ənd əstəğfiruka və tübləyək. Əmin əcməyin.